Martın 3-də mənim sənədlərimi vaxtı qurtarıb, pensiyamı vaxtı qurtarıb. Şəhərli xanım mənə deyir ki, elə bir gün hələ cavab yoxdur, cavab yoxdur. Baş həkimin yanına mühafizə adam buraxdı. Kanalımıza müraciət edən Şirvan şəhər sakini şəhid qardaşı Məhəmməd Əliyev deyir ki, o 2008-ci ildən xəstəliyi ilə bağlı pensiya aldığını bildirir. Lakin onun pensiyasının müddəti bitib. Müddət bitdikdən sonra yenidən Şirvan şəhər xəstəxanasına müraciət edən şikayətçi artıq 5 aydır ki, Şəhla Həkim adlı xanımın onun sənədlərini düzgün yazıb göndərmədiyini və göndərdikdə isə düzgün qeydlər aparmadığı üçün imtina gəldiyini deyir. Şikayətçi aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Kanal 10 olaraq karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin özündən eşidək. Özünüzü təqdim edin. Mən Əliyev Məhəmməd Təllan oğluyum. Yəni martın 3-də mənim sənədlərim vaxtı qurtarıb, pensiyamın vaxtı qurtarıb. Gedim mən Bakıdadır, mənim sənədlərimin hamısı həkimin də Bakıdadır. Gedib sənədlərimi almışam Bakıdan, gətirmişəm. Gətirib vermişəm burada, deyək o komissiyadan keçmişəm. Keçmişəm sənədlərim, mənə deyir ki, elə deyib, mən də gəlirəm cavabı verəcəm. Mənə deyir ki, ki, hələ cavab yox. Kim deyir? Bu Şəhlə xanım. Yəni, Şəhlə xanım mənə deyir ki, elə deyir ki, hələ cavab yoxdur, cavab yoxdur. Elə 5 aydır, mart ayını elə... Şəhlə xanım nə işə baxır? Bu sənədlərə də sənədləri göndərmək işinə baxır. İndi mən də gəlmişəm onun yanına, beləncə 5 aydır bu vəziyyətdə. Mənə də deyir ki, keçən ayın 8-də, bu ayın 8-də mənə deyir ki, get, gəlib Bakı komissiyasına keçərsən. Mən də gəlmişəm, Bakı komissiyası yoxdur, elə öz həkimlərimiz oturub orada. Mən də keçmişəm, komissiyadan keçmişəm. Peçatı qırıblar orada təsdiq, deyir hə, təsdiq olunub, get günə göndərəcək. Sizin probleminiz nədir? Nə xəstəliyiniz var? Mənim xronik asimilit xəstəliyidir. Ayağımda sınıq var. Sınığın üstünə artıq sümüklərdir və çıxıb çirk verir. İndiyin özündən imkanım çatmıyor bir dəqiqə. Sınıqdır, ayağım sınıqdır. Xronik asimilit xəstəliyidir. Məndə ki, o maliciyəsi yoxdur. Kimə ki, Bakıda mən gedib 6 dəfə aparışa düşmüşəm. Mənim gücüm çatmıyor. İndi 3 ildən çoxdur mənim ayağımda çirk gəlir. Mən gedib 100 manat nədir, o heç bir yerə kömalıyıb, gedib 1000 manat bunu aparacaq. Mən o kömalıyıb aparış elətdirə bilmirəm. Aparış zeyləyirəm, 6 dəfə aparış elətdirmişəm. Elə təmiz zeylər deyirlər, ged təmizlənəcək, yaxşı olur. O da ki, yaxşı olmur. Sağalan xəstəliyi dördə, o Bakıda profesör də deyir ki, deyir, sağalmayan bir şey. Bəs niyə görə sizin sənədlərinizi düzəldib sizə pensiya təyin olunmur? Mən də 2008-ci ildən bura sənədlərimi vermişəm, elə pensiya çıxmışam. Alırdınız, bundan öncə alırdınız? Bəli, 2008-ci ildən bura alıram. Tofiq doktor baxırdı, rəhmətli Tofiq doktor, o baxırdı. Ondan sonra 5 illiyə keçdi. 5 illik olandan sonra 5 illiyim qutarıb. Mən də gəlmişəm, indi sənədlərimi verirəm, bunlar da ki, düzəlmirlər. İndi pensiyasını kəsiblər al-hazırda. Bəli, pensiyamı kəsiblər, 5 aydı mənə süründürürlər. Deyirlər ki, hələ xəbər yoxdur. İndi də mən dünənlər gəlmişəm, gəlmişəm burada, mənə elə pasportumu aparım, naxada elə imtinanı çıxardım, deyir, gəlim. Beləncənə bir şey olmadı. Bəs imtinanın səbəbi nə göstərilir? Səbəbi də deyir, görək ki, həkim, burada nə, görək ki, düzgün qeyd eləməyib, nədirsə bu. Beləncə bir şeydir, başıma oynatırlar. Mən də özüm də ki, bax Allahımız var, bir dəqiqə evdə xəstə anam, öz də ki, şəhid anasıdır. Qardaşım biz də şəhiddir. Mən durub beləncənə şəhidlərə hürməti belə edirlər. Mənim qardaşım biz gedib bunlardan ötürü can qoyur. Siz içəri gedəndə sizi qəbul edirlər mi? Beləmirlər də bu sütdə Şəhlə xanım baxırdı. Gəlirdim, həftədə bir dəfə gəlirdim, mənə deyirdi ki, deyirdi, hələ cavab yoxdur. Şəhlə xanım da ki, elə bu dana, indi aparıb atırlar bir dəqiq otağa, yanına da adam buraxmırlar. Çoxsu, bax Allahın olsun, çoxsu bax mənim vəziyyətdə, bax beləncinə qalırlar ki, indi biri burada mənə rastlaşıb, dostu tanışdı, deyir mənim də pensiyamı kəsir. Baş həkimin yanına mühafizə adam buraxmır. Şəhlan yanına nə bilim adam buraxmırlar. Hansı dövrdə yaşayırım, mənim başım çıxır.